Az gelmiş. Azerbaycan tarafı hiçbir muharebe zaten yapmıyor. Yani sohbet ilerleyişten geçmiyor. Sadece olarak vaktinde elemeli olduğumuz işi bugün edirik. Yani 10 ayağı buradan sonra derhal icra olması araziler civarıydı, yerler, serhatlar vardı, belki edilmeliydi. Azerbaycan tarafı bunu etmemişti. Şimdi edip, yani burada büyük bir fevkalade bir hadise baş verdiği kanaatinde değilim. Mesele burasından için bu hadisede ölüm hadisesi de yoktu. Sadece olarak taraflar arasında mübahiseler olup sonra oturup sohbet edipler razılaşırlar ki Mart'a dayanmalıdır. İndiki merhalede budur. Yani bu o demektir ki Azerbaycan Yox, tarafının razılaşıblar yoxdur məsələsi. Paşinyan deyir ki, yol verilməzdi, qarşısı yerdeki alınacaq. hadisesinde yani ben Yəni sağ hələ ki insan Sanasyan'ın itkisi barədə xəbər verilmir. Bəli, yoxdur hələ ki insan itkisi. Bəli, ya Sanasyan bir gubernator, rayonun gubernatoru Sanasyan deyir ki bir bahise var idi, sohbet aparıldı, herkes öz postunda diyandı ve salam. Say şükür Allah'a ki ateşsiz geçti. Paşinyan ise deyir ki hücum olubdur, bu azı Ukrayna Türkiye'ye özür dilerim, Ermenistan'a tezavüzdür ve bu bir siyasi meseledir. Seçkilerle alakalıdır. Burada Paşinyan'ın da oynadığı rol var. Seçkilerle alakalı olarak oynadığı rol var. Sözsüz ki Rusya'nın da veya İsa Bey dedi, İlham Aliyev'den Putin tandemi de var ki Paşinyan'a karşı müeyyen tezik var. Paşinyan yani olabilecek daha ileride seçki refesinde tahribatları önleme için indirilenden deyək ki, daha çok ses çıkardır. Kaldı ki, indiki mərhələdə ciddi müharibəyə çevrilə bilər mi? Mən hesab eləmirəm ki, Rusiya almaq istədiyi qədər alıb, gəlmək istədiyi qədər gəlib, nə Ermənistanda, nə Azərbaycanda Rusiyanın möhkəmlənməsinə direniş göstərəcək hər hansı mövcud qüvvə yoxdur. Əslində, Ermənistanda daha çoxdur, nəinki Azərbaycanda bu qüvvə. Ona görə Rusiyanın İndiki mərhələdə bölgədə ciddi qarşı durmaların, qan axıdılan qarşıların törətməsinin olmasında maraqlı olacağını düşünmürəm. Çünki beynəlxalq aləm məsələsi də var ki, birisi ki, Rusiya deyir ki, buranı mən sakitləşdirmişəm, burada sülh yaradıram, vay ATƏT-ə burada ATƏT mən istədiyin zaman gəlsin, başqa dövlətə. Amma nə ola bilər? İstənilən halda biz ayın 10-undakı ondan sonra dərhal demişdik ki, ne kadar ki Ermenistan ve Azerbaycan arasında son sözleşme imzalanmıyor. Bu serhat münakaşaları devamlı olacak. Ermeni kuvvetler Azerbaycan arasında sokulacaklar, tahribatlar törədəcəklər. Her hansı bir mübahisəli mesele meydana gelecek. Rusya mübahisəli meseleyi kızıştıracak. Her iki tarafı siyasi məqsədlər için elinde ovucunda saklamak isteyecek. Rusya Ermenistan'a təzyiq etmek isteyen Azerbaycan tarafı bu işte aktivleşecek. Azerbaycan tarafını təzyiq etmək üçün Ermənistan silahlı qüvvə aktivləşəcək. Yəni məqsəd burada bu iki dövlət arasında barışın olmaması, qarşı durmanın uzun süre olması, münaqişənin bitməsinin qarşısını önləməkdir. Paşinyan orada sülh məramına çıxış eləsə də Lavrov deyir ki, yox, mütləq ara qızışmalıdır, məsələn Putin'in maraqlarına uyğun deyil. Beləcə də Aydın. Azərbaycan tarafından Azərbaycan bu prosesdə iştirak edir. Məsələn, ən pis tərəfi budur ki, bu prosesde Azerbaycan halkı aldadılır. Çünkü bu günlerim sosyal şebekelerde de bazı metbuatta da sanki İlham Aliyev Yerevan'a kadar gelipti, her yeri işgaldan azat edipti, işgal ediptir. Ya böyle bir şey yok arkadaşlar. Bunu bu boyda işitmem, bu sadece olarak kabakçadan etmediği meseleleri indi yavaş yavaş etmeye mecburiyetindedir. İcaza verilen yere kadar. Meselenin mahiyeti bundan ibarettir.